Gənclər və İdman Naziri Fərid Qayibov, prezident İlham Əliyev, birinci xanım Mehrəbân Əliyeva və Qızılarlı Leyla Əliyevaya Milli Gimnastika Arenasının ərazisində yerləşən yeni məşq binasında yaradılan şərait barədə məlumat verdi. Prezident İlham Əliyev Azərbaycanın dünyanın nüfuzlu idman ölkəsinə çevrilməsinə, respublikanın hər yerində müasir idman infrastrukturunun yaradılmasına, yeni-yeni idman obyektlərinin tikilib istifadəyə verilməsinə, bu sahənin maddi-texniki bazasının möhkəmlənməsinə, idmanın bütün növlərinin inkişaf etdirilməsinə həmişə xüsusi diqqət ayırıb. Dövlət başçısı və birinci xanımın iştiraki ilə 2014-cü ildə Bakıda açılışı olan Milli Gimnastika Arenası idmanın bu növünün inkişafına geniş imkanlar açıb. Gənclərin gimnastikaya olan həvəsinin artırılması üçün də mühüm rol oynayıb. Azərbaycan Gimnastika Federasiyasının əldə etdiyi böyük uğurlar birinci vitse-prezident Mehriban Əliyevanın Azərbaycan Gimnastika Federasiyasına rəhbərliyi sayəsində mümkün olub. Belə ki, 2000-ci ildən Azərbaycan Gimnastika Federasiyasının prezidenti olan Mehriban Əliyevin fəaliyyəti nəticəsində ölkədə idmanın bu növünün inkişaf mərhələsi başlayıb. Gimnastika ilə məşq edən idmançıların beynəlxalq yarışlarda qazandığı uğurlarını sayı artıb. Milli Gimnastika Arenasının yeni məşq binasının tikintisi ötən ilin sentyabrında başa çatdırılıb. Burada kişi və qadın idman gimnastikası, bədii gimnastika, başud gimnastikası ümumilikdə gimnastikanın 7 növü üzrə məşqlər keçilir. Binada məşqçi və həkim otaqları, həmçinin gimnastlar üçün istirahat otaqları, fitnes və xoreoqrafiya zalları fəaliyyət göstərir. İdmançıların məşqlərdən sonra bərpə olunması üçün hovuz da yaradılıb. Yeni binada eyni anda 100 nəfər məşq edə bilər. Binanın ikinci mərtəbəsində idmançıların yaşayışı üçün 60 çarpaylıq 19 otaq mövcuddur. Bir sözlə, Milli Gimnastika Arenasının yeni məşq binasında təlim məşq toplantılarını təşkil etmək, gimnastikanın müxtəlif növləri üzrə təlim keçmək və beynəlxalq yarışların yüksək səviyyədə təşkili üçün hər tərəfli şərait yaradılıb. Gələcəkdə isə gələn ay burada batut gimnastikası üzrə dünya çempionatının keçirilməsi nəzərdə tutulur. Ümumilikdə isə gələn il Milli Gimnastika Arenasında bir sıra möhtəbər beynəlxalq yarışların təşkili planlaşdırılır.